Zaman ötür, illər tarixləşir. Baş verən hadisələrin bəziləri xalqın yaddaşında əbədi qalır. Unudulmayan bu tarix hadisələrin iştirakçılarının ömür yoluna isə işıqlı ömür yolu deyirik. Şəhid olanlara ehtiramımız daha böyük olur. Həmin şəhidlərdən biri də 63-cü ili tamam olan Əhməd Ağa Baxşıyevdir. O, 1991-ci il oktyabrın 29-unda Xocalı rayonunun Xanabad kəndində düşmən tərəfindən Alazan raketi ilə vurulan An-2 təyyarəsindəki qəhrəmanlardan biridir. 1958-ci il aprelin 4-ündə Ucar rayonunun Əlikənd kəndində doğulan Əhməd Ağa Xocalı aeroportunda rabitə xidməti üzrə mühəndis idi. Erməni xalqının ilk dəfə Azərbaycanlılara qarşı elədiyi ən bəhşi bu insanlığa, tarixə sıxmayan bir şeydi. Yəni, tanımaz bir şəkildə olub, kül şəkilində də, deməli, yanmış şəkildə onun cəsədini verdilər. Mən, baxmayaraq ki, bacımın həyat yoldaşıdır, 30 ildir yoxdur, amma onun yoxluğu elə bil ki, sanki elə bir 30 il aradan baxmayaraq keçibdir, elə bil ki, dünən sırağayın yoxdur. O cür iz qoydu getdi, hamının tək mən yox. Bütün qonşular da, iş yoldaşları da onu, yəni xətrini çox istəyiblər. Yaxşı adam olubdu, yaxşı insan olubdu. İstəyib böyükdən böyük, kiçikdən kiçik. Böyüğün yerini də bilirdi, kiçiyinin də yerini bilirdi. Hamıya da elə bir münasibət qoymuşdu ki, elə bil ki, olmazın kimi. Allah gəni-gəni rəhmət eləsin. Ailəsi ilə bizə gəlmişdi, bizə ev gördü, ev gördüsünə. Mən birdən qəflətən onun pencəyindəki bu hissədə bir xəttə rast gəldim. Buradan cırılmışdı. Dedim, ay qardaş, bəs orada sənin buranda bir deşik, dəlik var. O nədir? Dedi ki, bəs deməsən, bacı, mən açığını deyim, mən Xocalıya ezam olunuram. Ermənilər Xocalını almaq istəyir, amma mən ona mane oluram. Rabitəni tez-tez kəsirlər. Ona görə mən o bərpa eləməliyəm, gedib o rabitəni bərpa eləyirəm. Onda güllə dəydi, amma ölmədim. Gördünüz, mən ölmədim. Mən bu halda köhrəldim və özümdə asılı olmadı. Onun ora getməyini istəmirdik ki, yəni bilirdik, uşaq da olsaq dərk edirdik. Neynəmək olar? Son dəfə atam getdi, oktyabrın 29-cu, 91-ci ildə geri dönmədi, şəhid oldu. Bu günümüzə ki, 44 günü bu 2-ci Qarabağ müharibəsində torpaqlarımız azad olundu. Atam kimi çox şəhidlərimizin qanı yerdə qalmadı. Çox şükür Allaha. Atamın ad günü qeyd edirik, çətindir. Yenə də deyirəm ata, cənnətdəki doğum günü mübarək olsun. Vətənin şəhid övladları, bugün sizin ruhunuz şaddır. Çünki hər qarışı üçün şərəflə mübarizə apardığınız, uğrunda canınızdan keçdiyiniz, qanınızla suvardığınız vətən torpaqları artıq işğaldan azaddır. Qazanılan zəfər Əhməd Ağanın da, onun pilot yoldaşlarının da ruhuna göz aydınlığı oldu.